Não Tovuz şəhərinin töhnük qırxlı kənd sakini Tural Ramiz oğlu Yaqubov dəmir yolu xəttinə yaxınlaşaraq özünü qəfildən reylsinin üzərinə atıb. Maşinist tərəfindən təcili tormozlama aparılsa da, məsafə az olduğundan onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə vaxtı qatarın faktiki sürəti saatda 50-52 kilometr olub. O doğum günündə həyatına son vermək üçün intihar edib. Məlumata görə, həmin şəxs bir ildə həyat yoldaşı ilə boşanıb və bundan sonra da dəfələrlə intihara cəhd edib. tunan e, saat 18-in işlənmiş olan bu radələrdə ad günü tunənləri barışmaq istisdirəsilə uzun müddət idi. Bir il yaxın idi demək olar ki, ayrılmışdılar. İstir dilə barışsın ad günündə nə səbəblə planlaşdırılmışdı ya bayramda, amma ad günündə o da o alınmadı, onun depressiyasından yəqin ki, belə fikirləşir, heç kim ağlına gəlməmişdi şey o getdi özünü. Dəmir yolunda qatarın altındadır. Faktla bağlı Tovuz rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, mərhumun əmsə oğlu da 2012-ci ildə eyni üsulla intihar edib. Camran Əskiparalı, Rüfət Tağıyev, Elgiz Abdurrahmanlı Dünya TV